Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Ən çox müharibə səsküyünü yaradan ABŞ deyəsən geri addım atmağa başlayır, Putin çox açıq danışdı, müharibə dedi. Ən çox müharibə səsküyünü yaradan ABŞ deyəsən geri addım atmağa başlayır. Qazet Az xəbər verir ki, bunu Fransa və Rusiya liderləri arasında Moskvada baş tutan görüşə münasibət bildirən Türk siyasi ekspert Taha Dağlı deyib. Onun sözlərinə görə Rusiyanın qərbə iki vacib şərti var. Ukrayna və Gürcüstanın NATO üzvü olmamayacağına zəmanət və NATO-nun genişlənməsinin dayandırılması. Bu tələblər rədd olundu. ABŞ nüvə raketləri ilə bağlı yeni təhlükəsizlik paketini açıqlayıb. Moskva bunu qəbul etmir. Ukrayna sərhədində 100 mindən çox rus əsgəri var, təlimlər davam edir. Digər tərəfdən ABŞ Polşaya əlavə hərbi qüvvə göndərib. Gərginlik fonunda Makronun Moskvaya getdiyini xatırladan Dağlı Fransa prezidentinin ölkələr arasında vasitəçi rolunda uğurlu nəticə əldə edə biləcəyinə inanmadığını bildirib. Məhz bu məqamda Makron Moskvaya getdi. Amma Kremdə biabır oldu. 6 metrlik masanın bir ucunda oturdu, hətta Putinlə əl sıxa bilmədi. Fransa və Almanya bu böhranda Qərb və Rusiya arasında gedib gəlir. Onlar həm NATO üzvüdürlər, həm də təbii qaz və qaçqın axını ehtimalı baxımından Rusiyadan asıldılar. Almanya Merkel dövründə arasıra öz siyasətini keçirə bildi. Bu Olaf Scholz-la da mümkündür. Fransanın başında isə Macron dayanır. Rusiyanın Almanya baxışı Fransa ilə müqayisədə yumşaqdır. Putin qarşısında Liviya, Qarabağ, Livan kimi məsələləri üz gözünə bulaşdıran və 2 aydan sonra keçiriləcək seçkilərdə taleyi qeyri-müəyyən olan Macronu görəndə yazığı gəlmədi. Mesajını çox açıq şəkildə verdi. NATO nədir deyə soruşdu. Macron Putinin müdafiə ittifaqı olduğunu inandırmaq istədi. Putinin cavabı çox açıq idi. Əgər NATO müdafiə ittifaqıdırsa, o zaman nə üçün 2001-ci ildə Əfqanistanı, 2003-cü ildə İraqı, 2011-ci ildə Liviyanı işğal edib? Macron cavab verə bilmədiyi sualla üzləşdi. Fransız jurnalistin Ukrayna NATO-ya qəbul olunsa nə olacaq sualına Putin müharibə başlayacaq cavabını verib. Bu mahiyyəçi Rusiyanın təhlükəsizlik tələblərini rədd edən ABŞ-ın məktubuna cavab idi. Putinin ABŞ-dan daha çox kozlara sahib olduğunu deyən Taha Dağlı Vaşinqtonun gərginliyi azaltmağa çalışdığını bildirib. Bəllidir ki, Putin geri çəkilmir. Ancaq görünür, ABŞ-ın da siyasəti bir mənalı deyil. ABŞ dövlət katibi Blinken dedi ki, Donbasa muxtariyyət verilə bilər. Minsk razılaşmasına görə bu ehtimalın sonu açıqdır. Rusiya əvvəldən Minsk razılaşmasına işarə edirdi. ABŞ Dövlət Departamenti 2014-cü ildən bəri Rusiyanın işğal etdiyi Donbasın muxtariyyətini sövdələşmə masasına qoyub. Bu jestlə Moskvanın qazını almağa çalışır. ABŞ Dövlət Departamentinin sözçüsü Ned Price da Rusiya Ukraynaya hər an müdaxilə edə bilər sözlərinə görə yanlış başa düşüldük deyib. Biden artıq bir müddətdir ki, Rusiyaya qarşı qızışdırıcı ifadələr işlədirdi. Amma indi ABŞ öz dili düzəltmək yolu ilə gərginliyi azaltmağı hədəfləyir. Bəs niyə ABŞ dünənə kimi Putini qızışdırmağa çalışarkən bugünsə gərginliyi azaltmaq istəyir? Cavab Putinin Çinə səfərində gizlidir. ABŞ-ın öz istəyi ilə bu nöqtəyə gəldiyinə diqqət çəkən Dağlı münasibətlərin gərginləşməsi səbəbindən böhranın pik həddinə çatıldığını və Vaşinqtonun sonra görəcəyi məntiqi ilə hərəkət etdiyini söyləyib. ABŞ-ın bununla bir növ Rusiyanı sınaqdan keçirdiyini deyə bilərik. Testin nəticələri gəlməyə başlayıb. Rusiya Çinə yaxınlaşır. ABŞ və İngiltərənin bir müddətdir məşğul olduğu Fransa bu sınaq nəticəsində daha da küncə sıxıldı. Ola bilsin ki, ABŞ əvvəldən bunu istəyirdi. Avropada çatların dərinləşməsi, qütbləşmənin artması Rusiyanın Çinlə nə edəcəyini görə bilmək. Bəlkə də bunu müşahidə edib sonra görərik deyiblər. Ukrayna böhranı diplomatiya yolu ilə həll olunsa və sabah Rusiya ilə razılaşdırılsa Çinə qarşı yeni tənlik qurulacaq. Bu ABŞ və İngiltərənin ağlından keçə bilər. Hazırki ehtimal ssenarisi belə görünür. Əks halda bu riskli oyun Avropanın da daxil olduğu dağıdıcı münaqişəyə gətirib çıxaracaq.